Narkotiklərin qanunsuz dövrüəsi ilə bağlı yenə əməliyyat keçirilib. Paytaxt və bölgələrdə təşkil olunan əməliyyatlarda küllə miqdarda psixotrop maddələr döfriyədən çıxarılıb. Saxlanılanlar var. Naxili Şlərdə Azərliyə Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının Astarada həyata keçirdiyi əməliyyatda əvvəllər məhkum olunan Aqil Həbibov saxlanılıb. Onun üzərinə baxış zəmanı 75 qram tiryək, narkotik vasitələrin satışından əldə olunan pul vəsaitlərinin yükləndiyi plastik kart aşkar edilib. Yaşadığı evdən isə 12 kq heroin, 910 qram tiryək, 2 kq 60 qram patı, şüşə adlanan psixotrop maddə metampetamin və bir ədəd elektron tərəzi aşkar olunub. Yəni Samalda da narkotik vasitələrin satışı ilə məşğul olan Rüfət Əliyev, əvvəllər məhkum olunan Ülvi İsmayilov tutulub. Rüfət Əliyevdən 2 kq 58 qram, Ülvi İsmayilovdan 30 qrama yaxın heroin, metfetamin, 4 ədəd metadon həbi və 1 ədəd elektron tərəzi götürülüb. Paytaxtan Nizami rayonunda saxlanılan Mir Müseyib Yaqubov, tanışı Tehran Mustafaev, Dünya İsmailova və Sumqayıt şəhər sakini Emil Məmmədovun üzərinə keçirilən baxış zamanı 1 kq 785 qram heroin, tiryək, marixuana, metafetamin eləcə də 30 ədəd metodon həbi və 2 elektron tərəzi aşkar edilərək götürülüb. Xəzər və Binəqədidə də əməliyyat aparılıb. Həyətiyani səhsindən narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan Xələfəli Rəhməlovun evinə baxış zamanı 4 kq 257 qram qurudulan marixuana, çatənək qolları və elektron tərəzi, İlqar Mədətovun evindən isə 33 ədəd çatənək qolu və toxumları, həmçinin 1 kq-a yaxın qurudulan marixuana tapılıb. Baş İdarənin regional şöbə əməkdaşlarının Astarə və Yevlaqda keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 4 nəfər saxlanılıb. Cinayət əməllərində əli olan bütün şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib.